Media Time xəbər verir ki, bu sözləri Elşad Xosi Instagram canlı yayımda olarkən deyib. İfaçı televiziya işçilərini təhqir etdi. Sözü gedən videonu sizə təqdim edirəm. Qonağın Petux, aparıcın Petux, prodüserin Petux, stilistin Petux, parikmakerin Petux. Nə bilim, elə hamı Petux, kimdən gəlib oturasan, kimdən söhbət eləyəsən, kimdən verilişə çıxasan, nə haqda danışasan. Mən verilişlərdə oxumuram. Mən verilişə çıxıramsa əgər, mən ifam rapdir, mən hip-hopu təmsil edirəm. Mən efirdə çıxıb insan olmayan yerdə, hansısa kameranın qabağında yəni 5 yaşımız yoxdur da, məktəbdə oxumuruq axı. Yəni klip çəksək, hə, yenə də 2 kamera, 3 kamera, 5 kamera fərqi yoxdur, mən işləyərəm. Amma veriliş olaraq mən adətən üstünlük verirəm danışmağa. Danışmaq da nədən? Pox yiyib cavanlıqda bir dənə nəsə narkotik teması olub. Bugünə kimi o temanı siz çürüdürsünüz. Maraqlı deyil da bu, insanlara başqa şeylər maraqlıdır. Bu temanı artıq bilirlər. Oldu, keçdi, keçdi, oldu, nə bilimi? Və digər səbəblər və temalar, mövzular. Nə qədər onları çürüdməyə, bu eyni şey, eyni şey. Nədənsə danışın, o qədər problemlərimiz var, o qədər, nə bilimi? Yaxşı xalq artistləri danışmır, əməkdar artistləri danışmır.